Yollarda niyə aqressiv davranırıq? Kimsə qarşımıza bir maşın bir saniyə gec tərpənəndə siqnalın üstünə otururuq. Kimsə qarşımıza çıxanda onun bütün nəslini yadımıza salırıq və s. və ilə axır. Niyə? Və niyə aqressiv davranırıq? Araşdırdıq. Siqnalı basanda hamı siqnal verir. Tələskənlik, aqressivlik və bir-biri ilə kəskin formada rəftar. Bu cür hallarla hər gün küçələrimizdə həm sürücü, həm də piyada kimi qarşılaşırıq. Bu siqnal ucaq məcburiyyət qarşısında istər-istəməz ucaq məcbur olub siqnal verirsən ki, ay qardaş, tərpən ginədir, bu da matın işi gücü var. Hamı vaxtında çatsaq istədiyi yerə, niyədir yox? Yəni tələsməkdən gəlir. Hə də, tələsməkdən başlayın. Mütəxəssislər deyir ki, aqressivliyi yaradan səbəblər çoxdur. Əsas problem naşı sürücülərinin intensiv hərəkətə qoşularaq yaratdığı vəziyyətdir. Birinci növbədə sürücülər belə deyək, savadsızdırlar, qaydaları bilmirlər əksəriyyəti. Bu bir. İkincisi onların səriştəsi azdır. Əslində sürücü hərəkət axınını təhlil eləməyi bacarmalıdır. Öncədən istiqaməti müəyyən eləməlidir. Kör-körənə zolaq dəyişmək, xəbərdar edici vasitələrdən istifadə etmədən davranmaq digər sükan sahiblərini özündən çıxarır. Bir var şəxsi maraq, bir də var ictimai maraq. Təəssüflər olsun ki, bizdə şəxsi maraqlar daha üstün tutulur, nə ki, ictimai maraqlar. Yəni, sürücü demir ki, mən bu hərəkətimlə kiməsə narahatçılıq yaradıram, bunu fikirləşmir. Amma əslində fikirləşməlidir, öz hərəkətlərini qiymətləndirməlidir ki, digər hərəkət iştirakçılarına problem yaratmasın. Yol hərəkətinin təşkilindəki problemlər, sürücü-sürücü və sürücü-piyada arasındakı davranış normalarının pozulması küçələrdə təhlükəli vəziyyəti daha qabarıq edir. Ekspertlər deyir ki, belə sürücüləri müəyyən edib hərəkətdən kənarlaşdırmaq daha məqbul sayılır. Səbəbləri normal vəziyyətdə olmayan kifayət qədər sürücülər var. Məhz belə aspektdən yanaşanda təhlillər də, yol nəqliyyat hadisələrinin təhlilləri də bu məsələləri üzə çıxardı. Sürücülük vəsiqələrinin müddəti bitdikdə dəyişdirilmə məsələsi tibbi müayinə nəticəsində həyata keçirilməlidir. Tibbi müayinə ilə yanaşı, psixoloji müayinə də burada ayrıca götürülməlidir. Sadalanan problemlər və çıxış yolları insan sağlamlığı normal cəmiyyətin formalaşması üçün vacib amillərdir. Əsəbi halda sükan tutmaq isə yaşamaqdan əl çəkmək deməkdir.